Salam əziz şagirdlər, xoş gördük sizləri. Riyaziyyat dərsimiz başladı. Dərsimizin bugünkü mövzusu ədədlərin müqayisəsidir. Gəlin ilk növbədə araşdırma bölməsində verilən suallara diqqət yetirək. Təsvirdə gördüyümüz kimi sinif otağı verilib və qızlar və oğlanlar əyləşiblər. Sinifdə oğlanların sayı yoxsa qızların sayı çoxdur? Bunu biz necə müəyyən edə bilərik? Doğrudur, biz mütləq onları saymalıyıq. Saysaq görərik ki, sinifdə 13 oğlan və 11 qız var. Yaxşı, bəs suala daha asan cavab vermək üçün uşaqları necə əyləşdirmək olardı, onların yerini necə dəyişə bilərdik? Bəli, əgər parta arxasında bir qız, bir oğlan əyləşsəydi, onda biz qızların yoxsa oğlanların sayının çox olduğunu daha tez müəyyən edə bilərdik. Öyrənmə bölməsinə diqqət yetirək. Gördüyümüz kimi bizə iki rəngdə, mavi və qırmızı rəngdə çöplər verilib. Mavi rəngdə çöplərdən bağlı olanlar onluğu, açıq olanlar isə təklikləri göstərir. Deməli, mavi rəngdə çöplərimizə baxsaq, biz görürük ki, bizim 16 ədəd çöpümüz var. İndi isə qırmızı çöplərə baxaq. Bağlı olanlar onluğu, açıq olanlar təkliyi göstərir. Yəni, bizim 14 ədəd qırmızı çöpümüz var. Hansının sayı daha çoxdur? Doğrudur, mavi çöplərin sayı çoxdur. Və biz bunu ifadə edərkən belə deyirik. 16 böyükdür 14-dən. Ədəd oxu üzərində isə həmişə böyük ədəd sağda, kiçik ədəd isə solda göstərilir. Növbəti təsvirə baxaq. Növbəti təsvirdə bizim göy çöplərimizin sayı 12, qırmızıların sayı isə 15-dir. Bu dəfə göy çöplərin sayı azdır. Biz bunu ifadə etsək, deyəcəyik ki, 12 kiçikdir 15-dən. Və ədəd oxu üzərində təsvir ediriksə, bu zaman 12 kiçik olduğu üçün solda, 15 böyük olduğu üçün sağda yerləşir. Və sonuncu təsvirə baxaq. Sonuncu təsvirdəki çöplərin sayına diqqət yetirək, görərik ki, mavi çöplərimizin sayı 17, qırmızı çöplərimizin sayı da 17-dir. Bu o deməkdir ki, mavi və qırmızı çöplərin sayı bir-birinə bərabərdir. Ədəd oxunun üzərində də 17-ni qeyd edirik. Bələdçi bölməsində olan tapşırığa diqqət yetirək. Çöplərin sayını müqayisə edin və işarələrlə yazın. Nümunəyə diqqət yetirək. Nümunədə görürük ki, mavi çöplərin sayı 11, qırmızıların sayı da 11-dir. Bunu biz işarə ilə yazanda 11 bərabərdir, 11 yazırıq. İndi isə A bəndində olan tapşırığa diqqət yetirək. Çöplərin sayına diqqət yetirək. 12 göy çöpümüz var və 14 qırmızı çöpümüz var. Hansı böyükdür? Doğrudur, 14 böyükdür. 12 isə 14-dən kiçikdir. Digər bəndə diqqət yetirək. Göy çöplərimizin sayı 13, qırmızı çöplərimizin sayı isə 10-dur. Bu dəfə göy çöplərin sayı daha çoxdur, yəni 13 böyükdür 10-dan. Tapşırıq 1. Ədədləri müqayisə edin. 0 və 20 ədədlərini müqayisə edək. 0 20-dən kiçikdir. 17 və 14 ədədlərini müqayisə edək. 17 14-dən böyükdür. 5 və 15 ədədlərini müqayisə edək. 5 15-dən kiçikdir. 13 və 13 ədədlərini müqayisə edək. 13 bərabərdir 13-ə. 9 və 13 ədədlərini müqayisə edək. 9 kiçikdir 13-dən. Tapşırıq 2. Səhvləri tapın. Gəlin baxaq. 9 və 19 ədədlərini müqayisə edərkən qeyd olunub ki, 9 kiçikdir 19-dan. Bu, doğrudur. İkinciyə baxaq, 7 böyükdür 12-dən. Doğrudur mu? Əlbəttə ki, xeyir. Bu misalda 7 kiçikdir 12 olmalıydı. 19 bərabərdir 19. Bu, doğrudur. 13 böyükdür 18-dən. Bu tapşırıqda da səhv yerinə yetirilib. Gəlin, düzəldək. 13 18-dən kiçikdir. 5 bərabərdir 5-ə. Bəli, bu da səhvdir. Gəlin, düzəldək. 5 kiçikdir 15-dən. Tapşırıq 3. Ədəd oxundan istifadə etməklə tapşırığı yerinə yetirin. 15 ədədini aşağıdakı ədədlərlə müqayisə edin. A bəndinə baxaq. 15-dən bir vahid kiçik. 15-dən bir vahid kiçik ədəd hansıdır? 14.
Gəlin indi 15 ilə 14-ü müqayisə edək. 15 və 14 ədədlərini müqayisə edərkən, ədəd oxuna diqqət yetirək, hansı sağda, hansı soldadır. 15 ədədi sağdadırsa, deməli 15 böyükdür 14-dən. B bəndinə diqqət yetirək, 16-dan 2 vahid böyük. 16 ədədindən 2 vahid böyük ədədi ədəd oxunda müəyyən edirik, 18. İndi isə 15 və 18-i müqayisə edək. Hansı ədəd sağda, hansı soldadır? Doğrudur, 18 sağdadır, 15 solda. Deməli, 15 18-dən kiçikdir. Digər bəndləri də eyni bu qayda ilə sərbəst yerinə yetirərsiniz. Tapşırıq 4. Lalənin karandaşları Samirin karandaşlarından çoxdur. Bunlardan hansı Lalənin karandaşlarıdır? Samirin karandaşları qarşısında təsvirdə verilib. 10 ədəd karandaş qutuda, 5 ədəd karandaş isə masanın üstündədir. Deməli, Samirin ümumilikdə 15 karandaşı var. İndi isə gəlin bəndlərdə verilən karandaşları sayaq. A bəndində 13 karandaş, B bəndində 15 karandaş, C bəndində isə 16 karandaş verilib. Sizcə, hansı karandaşlar Lalənin ola bilər? Tapşırığın şərtinə diqqət yetirək və görərik ki, Lalənin karandaşları Samirdən çoxdur. Deməli, Lalənin karandaşlarının sayı 16-dır. İş dəftəri səhifə 78-də olan bir neçə tapşırığa diqqət yetirək. Ədədləri müqayisə edək. Hansı dovşanın kökləri daha çoxdur? Həmin dovşanı haşiyəyə al. Təsvirə diqqət yetirək, dovşanların köklərini sayaq. Hansı dovşanın kökləri daha çoxdur? Doğrudur, sağ tərəfdə olan dovşanın köklərinin sayı daha çoxdur. Tapşırıq 2. Qırmızı və göy kubların sayını müqayisə et. İlk təsvirdəki kubların sayı bizə artıq verilib. Gəlin müqayisə edək. 13, kiçikdir, 17-dən. Növbəti kubları özümüz sayaq. Neçə ədəd qırmızı kubumuz var? Doğrudur, 14. Bəs neçə ədəd göy kub var? 11. İndi isə müqayisə edək. 14 böyükdür, 11-dən. Digər bəndə diqqət yetirək. Qırmızı kublarımızın sayı 6, göy kublarımızın sayı isə 17-dir. 6 kiçikdir, 17-dən. Və sonuncu bəndə baxaq. Qırmızı kublarımızın sayı 20, göylərin sayı isə 10-dur. İndi isə müqayisə edək. 20 böyükdür, 10-dan. Tapşırıq 9. Lalə 14, İlxan isə 16 çaydaşı topladı. Onların sayını müqayisə edin. Xanada qeyd edək Lalənin və İlxanın topladığı çaydaşlarının sayını. 14 və 16. İndi isə müqayisə edək. 14 kiçikdir 16-dan. Uşaqlarda eyni sayda daş olması üçün İlxan Laləyə neçəsini verməlidir? İlxanda 16, Lalədə isə 14 daş var. Əgər İlxan daşlardan birini Lalə'yə versə, bu zaman onların daşlarının sayı bərabər olacaq. Yəni, hər ikisində 15 daş olacaq. İş dəftəri səhifə 78-də olan digər tapşırıqları da sərbəst şəkildə yerinə yetirərsiniz. Əziz şagirdlər, özümüzü viruslardan qorumaq üçün gigiyena qaydalarına əməl etməyi, məsafə saxlamağı, maska taxmağı unutmayaq. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam, ağıllı balla. Bizim bugünkü həyat bilgisi dərsindən olan mövzumuz yaxşı xüsusiyyətlər adlanır. Uşaqlar, biz keçən dərsimizdə yanlış davranışlardan danışmışdıq. Yəni, insanlar bəzən yanlış davranışlardan öz həyatlarında istifadə edirlər və bu yanlış davranışlar müəyyən çətinliklərin yaranmasına səbəb olur. Bu çətinliklərin yaranmaması üçün və yoldaşlarınız tərəfindən sizin yaxşı qarşılanmanız üçün yanlış davranışlardan uzaq durmaq lazımdır. Bugün biz yaxşı xüsusiyyətlərdən danışacaq. Görürsən, bu yaxşı xüsusiyyətlər hansılardır? Bunun üçün gəlin bir neçə şəklə baxaq. Həmin şəkillər bunlardır. Gördüyünüz kimi burada iki şəkil təsvir olunmuşdur. Və sizə növbə ilə beşə saymaqla bu şəkillərə nəzər salmağınızı istəyəcəm. Şəkillərə diqqətlə baxırsınız. Daha sonra isə şəkillər üzrə danışacaq. Mən beşə qədər sayıram və siz növbə ilə şəkillərə baxırsınız. 1 2, 3, 4 və 5. Artıq birinci şəklə baxdıq. İndi isə ikinci şəklə nəzər salın. 1, 2, 3, 4
Və 5. Bu qədər uşaqlar, biz artıq hər iki şəklə nəzər saldıq. Gəlin, indi tək-tək şəkillər üzərində danışmaqla orada olan hadisələri, prosesləri bir-bir təhlil edək, yəni onlar ətrafında danışaq. Məsələn, birinci şəkildə nə görürük uşaqlar? Görürük ki, bir yaşlı şəxs dayanıb, onun əlində müxtəlif kitablar var və kitablar ağır olduğuna görə, çox olduğuna görə o əlində olan kitabların bəzilərini yerə salıb, kənardan ona yaxınlaşan bir uşaq yerdə olan kitabları qaldırır və həmin yaşlı şəxsə təqdim edir. Uşaqlar, burada gördüyünüz balaca oğlanın etdiyi hərəkəti necə adlandırmaq olar? Onun burada hansı xüsusiyyətləri üzə çıxır? Biz onun hərəkətlərini necə adlandıra bilərik? Aferin sizə uşaqlar. Bu oğlan çox yardımsevərdir və özündən başqa həm yoldaşlarına, həm özündən böyük şəxslərə kömək eləməyi çox sevir. İndisə gəlin, ikinci şəklə bir nəzər yetirək. İkinci şəkildə isə görürsünüz ki, bir əl arabasında əyləşən qız var və onun ətrafında onun sinif yoldaşları, dostları yığışıb, onunla bərabər hər hansısa bir mövzunu ya müzakirə eləyirlər və yaxud birlikdə oyun oynamağa hazırlaşırlar və s. Uşaqlar, bəs burada olan uşaqların xüsusiyyətlərini necə adlandırardınız? Onlar hansı xüsusiyyətləri ilə digər yoldaşlarından seçilirlər? Onların etdikləri hərəkət doğrudurmu? Düşünün. Afərin sizə uşaqlar. Təbii ki, doğrudur. Onlar öz yoldaşlarına kömək eləməklə, o yoldaşı özlərindən ayırmamaqla daha da ona yaxşılıq eləyirlər və xeyirxahlıqla məşğul oldular. Uşaqlar, ümumiyyətlə, əgər sizin də ətrafınızda köməyə ehtiyacı olan hər hansı bir şəxs varsa, mütləq əlinizdən gələn köməyi ona etməyə çalışın. Bu, insanlarda yardımsevərliyin, xeyirxahlığın daha da inkişaf eləməsinə səbəb olur. Ağlı ballar, gəlin, başqa bir şəkilə nəzər salaq. Bəs bu şəkildə nə görürsünüz uşaqlar? Burada da iki şəkil təsvir olunmuşdu. Birinci şəkilə nəzər salaq. Bu şəkildə iki oğlan təsvir olunmuşdu və oğlanlardan biri müəyyən hərəkət nəticəsində yıxılıb və ayağını gördüyünüz kimi sındırıb və onun ayağını bağlayıblar onun ayağını ki, o hərəkət etdirə bilməsin ayağını. Uşaqlar, digər yoldaşı isə nə edir? Digər yoldaş öz dostunun ziyarətinə gəlib, yəni o xəstə olarkən onunla birlikdə vaxt keçirdir. Hətta o əylənsin deyə onun ayağının üzərində olan bağlamada müxtəlif şəkillər çəkir ki, o daha da bu vəziyyətdə sevinsin, şənlənsin və ağrısını biraz unutsun. Deməli, yoldaşlarla yaxşı vaxt keçirmək və həmin yoldaşlara kömək eləmək, onlarla daim danışmaq, bu da çox gözəl bir xüsusiyyətdir. Ağlı ballar, yadınızda saxlayın ki, xəstələrə baş çəkmək yaxşı bir xüsusiyyətdir. Amma onlara baş çəkərkən mütləq özümüzü də qorumalıyıq. Əgər həmin insan viruslu xəstəliyə yoluxubsa, təbii ki, ora gedərkən ya qoruyucu maskalardan istifadə eləməliyik və yaxud bir müddət keçdikdən sonra, yəni onun xəstəliyi artıq sağalmaya başladıqdan sonra onların yanına getməyiniz daha məsləhətlidir. Çünki siz özünüz də xəstəliyə tutula bilərsiniz. Gəlin, indi ikinci şəklə baxaq. Uşaqlar, ikinci şəkildə iki qız təsvir olunmuşdu. Qızlardan biri gördüyünüz kimi ağlayır, digər qız isə ona yaxınlaşıb sadəcə olaraq onu təsəlli etmək, onun başını sığalamaq və nədən qorxduğunu, nə üçün ağladığını soruşmaq istəyir. Burada da iki dost görürük. Çünki dostluq çox gözəl bir şeydir. Bir insan digər insana öz dostuna mütləq kömək eləməlidir. O dar gündə olanda ona kömək etmək vacibdir. Belə ağlı ballı, biz artıq iki şəkil üzərində də öz fikirlərimizi izah elədik. İndi isə gəlin, növbəti şəkillərə baxaq. Uşaqlar, bizim birinci şəklimizdə, yəni birinci slaydımızda iki şəkil təsvir olunmuşdu ki, orada uşaqlar bir-birinə kömək edirlər. Amma bu demək deyil ki, yalnız insanlar insanlara kömək edirlər və yaxud yardım göstərirlər, onların qayğısına qalırlar. Eyni zamanda insan bütün canlıların qayğısına qalmalıdır. Onların sırasında təbii ki, heyvanlar da vardır. Uşaqlar, burada gördüyünüz kimi şəkillərdə müxtəlif uşaqlar təsvir olunmuşdu ki, həmin uşaqlar heyvanların qayğısına qalır, onları yemləyir və yaxud onlarla bərabər oynayır. Uşaqlar, bu çox vacibdir. Bütün canlıların qayğısına qalmaq lazımdır. Ağlı ballı, biz bugün
Öyrəndik ki, canlıların qarşısına qalmaq, qarşıkeşlik, mehribançılıq, xeyirxahlıq, dostluğu qorumaq və o dostla xoş münasibət göstərmək bu yaxşı xüsusiyyətdir. Bu xüsusiyyətlərlə əlaqədar olaraq siz fikrinizi bax bu çalışmanı yerinə yetirməklə daha da tamamlayacaqsınız. Yaxşı olar ki, bura diqqətlə qulaq asasınız və bu çalışmanı yerinə yetirərkən yoldaşlarınızla bərabər müzakirə edəsiniz. Uşaqlar, bu çizgi film qəhrəmanlarını yəqin ki, siz tanıyırsınız. Burada olan çizgi film qəhrəmanları həm Azərbaycana məxsus olan nağılların qəhrəmanlarıdır, eyni zamanda xarici ölkələrdə çəkilən çizgi filminin qəhrəmanlarıdır. Bəs siz bu çizgi qəhrəmanlarından hansıların yaxşı xüsusiyyətlərini tanıyırsınız? Onlar biri digərindən nə ilə fərqlənir? Hansı çizgi qəhrəmanını daha çox sevirsiniz? Və onların hansı xüsusiyyətlərini özlərinizə götürmək istəyərsiniz? Bax, bu haqda fikirləşin və həmin xüsusiyyətlərə uyğun olaraq öz fikirlərinizi tamamladıqdan sonra yoldaşlarınızla mütləq bunu müzakirə edin. Bu qədər ağıllı balalar. Biz artıq bugünkü dərsimizi yekunlaşdırırıq və bugünkü dərsimizdə biz öyrəndik ki, yaxşı xüsusiyyətlər hansılardır və yaxşı xüsusiyyətlərin içərisində biz xeyirxahlığı, yardımsevərliyi, düzgünlüyü, dostluğa əməl eləməyi yaxşı xüsusiyyət olduğunu öyrəndik. Bu qədər biz artıq dərsimizi yekunlaşdırırıq. Uşaqlar, sonda isə mən sizə koronavirusla bağlı olan qaydaları bir daha təkrarlamaq istəyirəm. Koronavirusdan qorunmaq üçün ara məsafəni gözləməli, maska taxmalı, əllərimizi dezinfeksiyacı vasitələrlə təmizləməliyik. Belə olduqda həm özümüzü, həm başqalarını koronavirusdan qoruyacağıq. Sağ olun, ağlı balla, sağlam olun, növbəti dərslərdə mütləq görüşərik.